Milli şuranın seçki qabağı aksiyası müxalifətin nail olduğu imkanları ortaya qoydu. Prezidentliyə namizəd Millət Vəkili Zahid Orudçu isə hesab edir ki, bu cür aksiyalarda başı bütöv göstərməyə cəhd göstərə bilərlər, amma bədən vahid deyil. Ona görə də aksiyanın hər hansı uğurundan səmərəli nəticəsindən danışmağa dəyməz. Nəticə: mahiyyət etibarilən, seçkidə gecikmə, tirəliyin davam etməsi. Mənə-mənəmlik mübarizəsi, antagonizm. Komanda kimi hüqumət alternativ ola bilməyəcək bir şərait və belə bir dağınıq şəraitdə bu gün qərar çıxaracaqlar kimsə müdafiə. Hətta nəzərə alaraq Əli Kərimlinin və İsa Qəmbərin namizəd olaraq meydan açması o demək olmayacaq ki, bölgələrdə cəfətçi, demokrat, lalə şöfkətçi və yaxud da ki, rəsulçu gəlib İsa tərəfdən bu prosesdə onlara dəstək göstəririk. Milli şuranın hətta burada nəzəri olaraq başının bütöv görünməməsi o deməkdir ki, bədən vahiddir. Zahid Oruç Rüstəm İbrahimbəyovun son müsahibəsində dövlət müstəqilliyini təqdir etməsinə də münasibət bildirib. Hükm sahibi kim özünü aparmaq son dərəcə təkraranız. O cümlədən Rüstəm İbrahimbə birinci dəfə deyil bu vəziyyətdə. Amma mən sizə açıqım deyim. Biz zov zovran diplomatlıq həmişə belə şaghayət yaradır. Çünki axı onun üzərinə bunu sanki belə bir yük kimi qoydular. O zaten heç zaman lümken proletaryatanın yanında olmur. Həmişə bürokratiyanın və yaxud da ki hakimiyyətin yanında olur. Bütün dövrlərdə əldə etdiyi nüfuzu, şöhrəti pula çevirib mülkiyyətə çevirir. Zahid Orucun mövqeyi hakimiyyətinkilə üst üstə düşür. Yəni o prezidentlik uğrunda mübarizəyə fərqli ideologiya ilə qoşulmuyor. Bəs Zahid Orucun platforması digər iddiaçılardan nə ilə fərqlənir? ölkənin daha fərqli aspektdə siyasi kursunda o hansısa məqamları görmək bu heç bir halda pis olmazdı və bunu hansı ideolojiya dayana dayanmağın sənin üçün vacib deyil. Sən seçkilərə demokrat, liberal, millətçi, sosial-demokrat qiyafəsində qatla bilərsən, amma evinə vətəndaş kimi dönürsən və bütün bu ölkənin reallıqlarını ucur yaşayırsan. Ona görə də bizi bu siyasi mənsubiyyətlər çaşdırmasın. Bizim üçün hamımızın ölkənin həyatına, gələcəyinə bir baxışımız var. Millət vəkili deyir ki, onun platformasında vətəndaş düşüncələrinin qiymətləndirilməsi önəmli rol oynayacaq. Zümrüd İbrahimova Vüsadbəddin oğlu Yurd Xəbər.